Hükümətin əsas xərc istiqamətlərindən biri də təhlükəsizliyin, hərbi müdafiə potensialının daha da gücləndirilməsidir. Növbəti ilin dövlət büdcəsində müdafiə və milli təhlükəsizlik xərcləri ümumi büdcə xərclərinin təqribən 21%-ni, bu 8,7 milyard manatdır. Bugün Azərbaycanda hərbi sənaye sürətlə inkişaf edir və uzun illər ərzində bu sahəyə böyük vəsait ayrılır və diqqət göstərilir. Artıq bir çox ölkələrə hərbi təyinatlı məhsul ixrac edilir və Cənab Prezident tərəfindən hökumət qarşısında vəzifə qoyulub ki, həm daxili tələbatı ödəmək, həm də ixrac etmək üçün sənaye klasteri yaradılsın və bu istiqamətdə artıq müvafiq işlər aparılır.